Hər birinizi salamlayıram əziz abituriyentlər. Ümidvaram ki, hər biriniz yaxşısınız. Bu gün sizlərlə birlikdə ingilis dilinə qrammatikadan yeni əlavə olunmuş mövzulardan biri olan hədbeytə və vulturazə mövzusunun izahına baxacağıq. Ümumiyyətlə, mən düşünürəm ki, bu qayda həqiqətən rahat bir qaydadır və burada bir işləyəcək material tapmaq da çətindir. Yəni, əgər istəsəz, işləyəsi olsaq, ikinci hissə yeni test toplusunda Form of the Word Complex Object hissəsində bu mövzular son hissələrdə var, yeni əlavə olunmuş mövzular. Məncə onu həqiqətən işləməyinizi tövsiyə edirəm, çünki yeni suallar çox görəcəksiniz. Və mən çalışacağam ki, dərsi izah eləyəndən sonra ümumiyyətlə bir mövzu sınağı var, hədbətə vulturazə ilə bağlı. Onun da izahını sizlərlə bölüşüm ki, daha yadda qalan olsun. Ümumiyyətlə, mən düşünürəm ki, hədbətə və vulturazə tərcüməyə əsaslanan bir dərsdir. İmtahanda da düşünürəm ki, yenə tərcümə əsaslı bir qayda quracaqlar. Çünki burada sadəcə bir dənə qrammatik qayda var və o da çox, yəni əzbərlənsə bir şeydir, çox rahatdır özü də. Gəlin başlayaq indi sizlərlə. Hədbətədən başlayaq. 1. Hədbətə. Hədbətədə məna olaraq biz şulda yaxınlıq görürük də. Yəni, mənaca şulda yaxındır. Yazaq, qeyd eləyək. Əgər qeyd götürmək istəsəz, götürərsiniz. Şulda yaxındır. Yəni, şulda eyni deyil təbii ki, şulda daha israrlıdır, amma hədbətədə yaxşı olardı ki, mənasına gəlir. Ümumiyyətlə, hədbətə məsləhət və ya xəbərdarlıq üçün işlədilir. Adətən də daha çox, yəni indi və ya yaxın gələcəkdə kiməsə nə isə etmək tövsiyə eləyirik də. Məsələn, bir nümunə yazaq. İndi orada şulda yaxınlığın görəcəksiniz. You had better. Gəlin bunu qırmızı ilə yazım ki, diqqət cəlb etsin. Take an umbrella. Yaxşı olardı ki, sən çətir götürəsən. Baxın, biz kiməsə də nəyisə tövsiyə eləyəndə, yəni bu qaydanı bilməmişdən və şulla deyirdik. Amma şulda biraz daha israrcıdır da. Məsələn, biz esse yazılarında istifadə eləyəndə, məsələn də biz heyvanları qorumalıyıq. Orada we must protect the animals demirik, we should protect the animals deyirik. Çünki must ümumiyyətlə, yəni konkret olmalıdır da, malıməlidir. Amma şulda məsləhət daha çox israrcı məsləhət var. Hədbətə isə belə necə deyim, yalandan da yəni aşağı səviyyədə bir israrçılıqdır. Bu fikrimi belə izah elədim. Ümid edirəm ki, başa düşdünüz. Yəni hədbətən qaydası bundan ibarətdir və özündən sonra tuzsuz feil tələb eləyir. Tuzsuz və ingisiz özündən sonra adi formada olan bir feil tələb edir. Yəni feilin birinci formasını tələb edir. Gəlin bir dənə də nümunə yazaq. Məsələn, yaxşı olardı ki, sən evdə qalasan. Baxın, bir mənasında yaxşı olardı ki, məsləhət var. Yəni, evdə qalmağının bir səbəbi var. Məsələn də yazaq. Davam gətirmək üçün yazaq ki, because you are sick. Yaxşı olardı ki, sən evdə qalasan. Çünki sən xəstəsən. Yəni, bir səbəb var və mən onun səbəbinə sənə bir məsləhət verirəm, bir xəbərdarlıq eləyirəm. Hədbətən qaydası bundan ibarətdir və gördüyünüz kimi özündən sonra tuzsuz feil tələb eləyir. Sadə feil. Bunu da dairəyə aldım. Gəlin indi ikinci qaydaya baxaq. İkinci qaydamız isə vulturazə qaydasıdır.
Would rather. Would rather seçim və üstünlük bildirmək üçün işlədilir. Ya özümüz, ya da ki, başqasının nəyisə etməsini arzulayırıq. Bu tip cümlələrdə də həmişə yox, adətən zəndən istifadə olunur. Yəni, bir müqayisə var. Sənin qarşında iki seçimi qoyulur və sən birincini etməməyi daha üstün tutmusan. Yəni, sənin fikrin budur. Məsələn, indi bir dənə nümunə yazacağam. Bir fərqlənəcən yazım ki, daha aydın olsun. Məsələn, example. I would rather countryside than live in city. I would rather stay in the countryside than live in city. Mən şəhərdə yaşamaqdansa kənddə yaşamağı daha üstün tutdum. Countryside village sinonimdir. Ölkədən kənar, yəni kənd ərazisində yaşamaq deməkdir. Şəhərdə yaşamaqdansa onu üstün tutdum. Yəni gördüyünüz kimi bir üstünlüyü var. Üstünlük olan yerdə də əlbəttə ki, zənnin işlənməyi də qaçınılmazdır. Təbii ki, bütün cümlələrdə olmayacaq. Adətən yəni bu cür cümlələrdən istifadə olunacaq və had better və would rather üçün biz bir oxşar cəhət deyəcəyik. O oxşar cəhətdə özlərindən sonra sadə feil formalarını gətirmələr olacaq. Gördüyünüz kimi yenə burada stay var və toolsuz feil, toolsuz, ing'siz, yəni sadə feil. Sadə feil tələb edir. İndi gəlin sizlərlə bu mövzu sınavına baxaq və biliklərimizi daha da möhkəmləndirək. Açdım PDF-i, indi PDF-in üzərində baxacağıq. Gülçin Əliyeva tərəfindən hazırlanmışdı. Ona da təşəkkürlərimizi bildirirəm ki, biz abituriyentlərdən istifadə eləməsi üçün belə faydalı materiallar hazırlayır. Gəlin başlayaq birinci sualdan. Aha, deməli, rəngdə fərqli rəng seçim ki, aydın olsun sizə. You look sick, you stay in bed today. İndi görürük ki, burada sən xəstə görünürsən. Yaxşı olardı ki, you had better stay in bed today. Yaxşı olardı ki, sən bugün yəni yatasan, çarpayda qalasan. Ona görə də cavabımız B variantı olacaq. Ümumiyyətlə, had better və would rather qaydası olduğuna görə digər bütün variantları zaten atıram. Ümumiyyətlə, C-D, D-D, I variantda özlərindən sonra modal verb olduqlarına görə feil tələb edirlər. C, D, I variantları gedir. A-la B variantları arasında qalırıq. Mən dedim ki, would rather-da bir üstünlük olmalıdır. Yəni, burada stay in bed today, then go to the cinema. Məsələn, sinemaya getməkdənsə yatmağı üstün tutdum. Əgər belə olsaydı, would rather olardı. Amma belə olmadığına görə bizim tək alternativ cavabımız B variantı olacaq. Yəni, gördüyünüz kimi sadəcə tərcümədir. Və gördüyünüz kimi yenə diqqət eləyirsinizsə, özündən sonra toolsuz, ing'siz, sadə feil. Bunu hər dəfə çalışacağım yazım ki, sizin yaddaşlarınıza möhürlənsin. Baxaq. I read a book, then watch TV tonight. Mən bu gecə kitab oxumağı televizor izləməkdən nə qədər üstün tutdum. Ona görə mən demişdim üstünlük olanda nə olacaq? B variantı would rather olacaq. Yəni digər bütün variantları atıram. Zaten mövzusuna olduğuna görə biz iki variant arasında qalırıq və demişdim ki, burada adətən zəndən istifadə olunacaq. Bütün cümlələrdə yox, amma əksər cümlələrdə zəndən istifadə olunacaq. Baxaq. We leave early or we will miss the train. Burada cavabımız olacaq had better. We had better leave early or we will miss the train. Yaxşı olardı ki, biz erkən, yəni qalxaq, tərk eləyək. Yoxsa biz qatarı ötürəcəyik. Yəni bir
seçim yoxdur da burada. Burada yaxşı olardı ki, məsələn, we should leave early. Burada artıq tərcüməyə gedəndə biraz malı-məli olacaq. Amma gördüyünüz kimi bir should-a da yaxınlıq var da. Yaxşı olardı ki, yəni düzgün seçim budur. Ona görə də cavabımız olacaq had better. 4-cü suala baxaq. Burada I drink the tea than coffee. Zən gördüyümüzə görə ümumiyyətlə zənnəliyi gəlin tərcümə eləyək. Mən çay içməyi kofe içməkdən daha üstün tuturam. Yəni iki seçim arasında qalmısınız. Yəni vuldraza olan cümlələrdə ikilik olacaq ki, sən birini üstün tutmusan. Ona görə də cavabımız olacaq A variantı vuldraza. 5-ci suala baxaq. It's raining. You take an umbrella. Bunu bayaq şeydə yazmışdım. Mövzu izahının had better olan hissəsində example-lara yazmışdım. Elə cavabımız olacaq had better. It's raining. Yağış yağır. Sən yaxşı olardı ki, çətir götürəsən. Baxaq. She not forget her homework. Burada cavabımız olacaq yenə had better. Nə ikiliyi var, nə də bir şeyi üstün tutmamışam. Bir xəbərdarlıq da yoxdur, bir seçim də yoxdur. Ona görə də olacaq A variantı. She had better not forget her homework. Yaxşı olardı ki, o ev tapşırığını unutmasın. Düzgün cavabımız olacaq A variantı. Baxın, indi burada bir ikiliyi var. İkilik dediyimi, yəni anlamaya bilərsiniz nəyi nəzərdə tutduğumu. Baxın, iki dənə bir necə deyim, fəaliyyət var. Play football, go swimming. I would rather go swimming than play football. Mən üzgüsüyə getməyi futbol oynamaqdan daha üstün tutdum. Yeni bir üstünlüyü var, bir zən var, bir müqayisə var. Bu tip cümlələrdə də təbii ki, cavabımız olacaq would rather, yəni A variantı. Baxaq 8-ci suala. The weather is fine. Hava yaxşıdır. We had better go out. Yaxşı olar ki, biz bayra gedək, yəni çölə. Yenə bir ikilik yoxdur, bir seçim yoxdur, cümlədə bir zənnimiz yoxdur. Ona görə də cavabımız olacaq A variantı. Davam edək. He is very angry. O çox əzəb edir. Yaxşı olar ki, sən onunla mübahisə etməyəsən. Hal-hazırda yenə bir ikilik yoxdur, yenə bir zənn yoxdur. Ona görə də cavabımız olacaq C variantı. Argue with something, argue to somebody ifadəsi var. Bu arada söz önlərinə işlənir. Əgər istəsəz, prepositionunda mövzu izahı deyəndə ki, orada sadəcə çox mini detallar var. O preposition adətən yox, sırf tərcüməyə və əzbərə əsaslanır. Amma mövzu sınağın izahını sizlərlə bölüşərəm. Baxaq 10-cu sualla. Baxın, yenə ikiliyi var. Cümlədə bir zən var. Ona görə də cavabımız nə olacaq? Would rather. I would rather go hiking than go shopping. Mən hikingə getməyi, shoppingə getməkdən daha üstün tutdum. Baxaq 11-ci sualın izahına. We had better call her now. She's waiting for us. Biz indi ona zəng etməliyik. O bizi gözləyir. Yəni bir ikilik yoxdur. Bir yaxşı olardı ki, mənası var. Bir should var. Should-a yaxınlıq var. Bir azca da olsa malı-məliyə çıxıb gedir. Ona görə də cavabımız olacaq I variantı. Yəni fikir verdinizsə bu arada bütün testlərdə özündən sonra sadə feil tələb edir. Baxın, bunu da bayaq example-larda yazmışdım. Would rather mövzu izahında. I would rather stay in the countryside than live in the city. Mən kənddə yaşamağı şəhərdə yaşamaqdan üstünlük tutdum. İkilik var. Bu birinci fəaliyyət, bu ikinci fəaliyyət. Bu da sənin zənnin, müqayisə dərdisin göstəricisi. Yəni bunu əsaslanmayın. Bu qayda sırf əsaslanır, tərcüməyə əsaslanır və tövsiyəm də olur ki, imtahanda birinci bu tip qaydalarda yapışacağınız tərcümə olsun. Yəni burada sizə deməyəcək ki, choose the nə bilim, had better seç, would rather seç. Sadəcə vəcək ki, choose the correct variant və təbii ki də siz had better tərkibində ümumiyyətlə cümlənin strukturuna baxmalısınız. Amma yenə də modal verb kimi də, modal verb yox, üzr istəyirəm, form of the verb kimi də sizə qarşınıza çıxa bilərmi? Bəli, çıxa bilər. The doctor said you not eat fast food too often. Həkim sənə dedi ki, yəni məsləhət olundadır da bu ifadə. Həkim sənə deyib ki, sən çox fast food yeməməlisən də. Çox yox, çox tez-tez
fast food yeməməlisən. Yenə də bir həkimin israrcı davranışı var. Ona görə də cavabımız olacaq had better A variantı. You need to be late for the exam tomorrow. Sən sabah imtahana nağarmamalısan, gecikməməlisən də təbii ki. Ona görə də cavabımız olacaq had better B variantı. Baxın, zən var. 1, 2, 2 dənə fəaliyyət var. I would rather play the piano than play the guitar. Mən piano çalmağı, gitara çalmaqdan üstün tutdum. Ümumiyyətlə, play the piano, play the guitar ifadəsinə də toxunacaq olaraqsa, play-dən sonra musiqi alətləri gəlirsə, buradakı kimi play the piano, play the guitar, play the violin, play the drum, nağarada ifa etmək, belə ifadələr gələrsə, z artiklı işlənir. Əlavə qaydaya toxunmuş oldum, amma digər bir sport növləri gələrsə, idman növləri gələrsə, bu zaman işləmir. Məsələn, play the football səhv variantdır. Play football, play tennis okeylərdir, amma bunların qarşısında z artiklı play the tennis məsələn yanlış cavabdır. Davam eləyək. Mən çalışıram ki, hər qaydanın içərisində bir qayda hər sualın içərisində bir qayda gördükcə onun izahını sizlərlə bölüşüm ki, bir videoda sadəcə bir mövzuya yox, bir çox mövzuya toxunmuş olaq qısa müddət ərzində. Çünki zaman bizim hal-hazırda ən böyük düşmanımızdır. It's dangerous here. Bura təhlükəlidir. You had better leave immediately. Sən buranı dərhal tərk etməlisən. Ona görə də cavabımız D variantı olacaq. Yəni, dərhal yox, təcili tərk etməlisən də. Ona görə də cavabımız olacaq D variantı. Yenə bir qaydaya toxunuram. Soruşa bilərsiniz ki, niyə in here olmur? Sən burada təhlükə var. Bir dadə tərcüməsi var. Amma here'dir, there'dir. Bu tip sözlərlə in sözünüzü işlənmir. 17-ci sual ilə davam edək. She take her medicine twice a day. O gündə 2 dəfə dərman qəbul etməlidir. İkilik yoxdur. Bir yaxşı olardı ki, bir mal-məl ifadəsi var. Cavabımız düşəcək I variantına. Baxaq 18-ci suala. I drink juice than cola. Mən kola içməkdənsə meyvə şirəsi içməyi üstün tuturam. 2 dənə seçimim var. Amma mən birincini tərcih eləmişəm. Zənim var. Ona görə də cavabım olacaq. Vuldraziya C variantı. Ona görə də you look pale. Sən xəstə görsənirsən. Necə deyim? Xəstə görsənirsən də. You say a doctor. Sən həkimə görsənməlisən. Ona görə də cavabımız olacaq. Hədbətə bir üstünlük var. Üstünlük yox, üzr istəyirəm. Bir seçim də yox, bir xəbərdarlıq var. Bir yaxşı olardı ki, mənası var. Ona görə də olacaq cavab I variantı. Eat vegetables than meat. O ətdən çox tərəvəz yeyir. Ona görə də cavabımız olacaq I variantı. Bir seçim var, 2 seçim var. Bu da zəndir. 21-də they prepare for the test tomorrow. Onlar sabah üçün test hazırlamalıdırlar. Hədbət ifadəsi var. A variantı. I walk in the park then sit at home. Mən evdə oturmaqdansa parkda gəzməyi üstün tutdum. 2 seçim var. 1, 2, bu da zənimizdir. Üstün tutdum. Ona görə də cavabım olacaq. Vuldraziya A variantı. You respect your parents. Siz valideynlərinizə hörmət etməlisiniz. Bir etməlisiniz. Xəbərdarlıq var, bir məsləhət var, güclü məsləhət var. Ona görə də düşür cavab I variantına. We take the earlier bus to be on time. Burada deyir ki, biz daha tez avtobusa minməliyik, çünki vaxtında olmağa görə də avtobusa daha tez minməliyik vaxtında çatmağa görə. Ona görə cavabımız olacaq hədbətə B variantı. I drink water than milk. Mən süddən çox su içməyi üstün tuturam. 1 seçim, 2 seçim, bu zənimiz, bu da bizim cavabımız. The road is icy. Yollar buzuldur. You had better drive carefully. Sən diqqətli sürməlisən. Ona görə düşəcək cavabımız D variantına. She go shopping than study. She would rather go shopping than study. Təhsil almaqdan çox, öyrənməkdən çox, yəni dərs oxumaqdan çox o shoppingə getməyi üstün tutur. It's late. Bu gecdir. You had better go home now. Sən indi evə getməlisən. Düşür D variantına. I listen to music than watch TV. Mən
musiqiyə qulaq asmağı televizor izləməkdən daha çox üstün tutdum. Mənim seçimim var, 2 seçimim var. Bu da zənimdir. Cavabım olacaq D variantında. 29-da da D variantı olmuş oldu. Baxaq sonuncu sualımız olan 30-cu sualın izahına. We not waste our time on this problem. Biz öz vaxtımızı bu problem üzərində xərcləməməliyik. Bir israrcı cavab var. Ona görə cavabım nə olacaq mənim? Əlbəttə olacaq. Ümidvaram ki, video hər birinizə faydalı olacaq və ümid edirəm ki, izah elədiyim qaydanı da başa düşəcəksiniz. Hər birinizə uğurlar diləyirəm. Əgər hər hansısa bir hazırlamağımı istədiyiniz video varsa, şərh bölməsində bildirərsiniz, sizinlə bölüşərəm. Burada bir dənə söz var da, pale. Unutmuşdum sözün mənasını, yəni deyim, pale solğun deməkdir, elə xəstə deməkdir, yəni rəngi ağarmış, soluq, gücdən düşmüş mənasında deməkdir. Bir də biz sizə tövsiyə verim, təbii ki, mən belə edirəm deyə sizə də bunu deyirəm. Hədbeytəni yaxud vuldurazəni götürüb esse suallarında istifadə eləməyin. Daha doğrusu esse suallarını deyəndə ki, esse yazanda istifadə eləməyin. Bu yeni qrammatik qaydaları çox da esselərdən yapışmayın da. Yəni zaten bizim bütün bilik səviyyəmiz esseye qədər hər biri yoxlanılır. Ona görə də məsələn should qoyub, must qoyub hədbətə qaçmayın. Yəni ortaq cəhət götürə bilər ki, hə mənaları yaxındır, yaxud özlərinə sonra adi fe'l forması gətirməkdir. Yaxındır, amma məsləhətim odur ki, məsələn bir cümlədə sən you should take an umbrella demək yerinə you had better take an umbrella demədə sən bizim balımızı orada qırmağı yer axtarırlar. Ona görə də biz gərək dəqiq bildiklərimizdən və bu günə qədər ən çox istifadə olunan klassik şeylərdən esselərdə istifadə eləyək. Hər birinizə uğurlar diləyirəm. 9 mart buraxılış imtahanında iştirak edəcəklərə də 15 marta da Allahdan arzum budur ki, hər birimiz bütün abituriyentlər valideynlərin əziyyətini yerdə qoymaz. Ən azından hər birimiz istədiyimiz universitetə, istədiyimiz fakültəyə girərik. Mən düşünürəm ki, hal-hazırda biz 16-17 yaşlı, daha 18 yaşlı insanların istədiyi universitetə, istədiyi ixtisasa girməkdən başqa böyük bir arzusu yoxdur. Hər birinizi uğurlar arzulayıram. İnşallah bu videoda sizin üçün faydalı olar. Avqustda da hər birimiz o gözəl qəbul xəbərimizi alırıq. Gecəniz xeyrə qalsın.